Hörmətli tədbir iştirakçıları, sizlərin hər birinizi salamlayıram. Bu payız günündə, Masallı şəhərində bizim dini radikalizm və ekstremizmlə mübarizə sahəsində maarifləndirmə tədbirində məlumat üçün bildirim ki, bugünkü tədbiriniz Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının 2016-cı il ərzində 1-ci qrant maliyyə müsabiqəsi çərçivəsində qazanılmışdır. Azərbaycan Respublikası Prezidenti yanında Qeyri-hökumət Dəstək Şurası 1999-cu ildə fəaliyyət göstərir. Həmin müddətdə şura sizə deyim ki, minlərlə layihəni Azərbaycan Respublikasında reallaşdırılmışdır. Nəinki gənclərlə bağlı, nəinki dini radikalizmlə qarşı layihələr, müxtəlif layihələr, istiqamətlərdə maarifləndirmə aparılmışdır. O cümlədən Azərbaycanla bağlı xaricdə də beynəlxalq layihələr həyata keçirilmişdir. Təkcə bir faktı qeyd edə bilərəm ki, Azərbaycan Qeyhlilər Dəstək Şurası 2016-cı il ərzində artıq 3-cü müsabiqəsini elan eləmişdir qeyhlilərlə bağlı. Hazırki seminarımız adından göründüyü kimi regional gəncləri dini radikallıq və ekstremizmlə mübarizə sahəsində maarifləndirilməsi adlı layihəsi çərçivəsində həyata keçirilir. Deməli, layihə Masallıda iki qeyri-hökumət təşkilatı olan Tərəqqi Gənclərin İnkişafı İctimai Birliyi tərəfindən reallaşdırılır. Tərəqqi İctimai Birliyi 1 mart 2013-cü ildə təsis edilmişdir. 22 aprel 2013-cü ildə Ədliyyə Nazirliyi tərəfindən qeydiyyata alınmışdır ki, bu Masallını qeydiyyatları olmayan rayonlar siyasına çıxartmışdır. Məqsədi isə deməli, gənclərimizin maarifləndirilməsi yolu ilə inkişafına nail olmaqdır. Həmin müddətdə, yəni 2013 həmin ildə də elə qeydiyyata alındığı ildə də təşkilatımız ilk layihəsini qazanmışdır. Ətraf mühitin qorunması ilə bağlı gənclər arasında təşkilatı bazarlarının artırılması. Ondan sonra 2016-cı ildə ekoloji mühitin qorunması ilə bağlı yenə də gənclər fondundan layihə qazanmışdır. Və nəhayət bu üçüncü layihədir ki, bu dini radikalizmə qarşı region gənclərin maarifləndirilməsinin özündə ehtiva edir. Və layihənin məqsədi adından göründüyü kimi son illər başqa-başqa ölkələrə gənclərimizin axın eləməsi, öz problemlərimizin, Qarabağ kimi probleminin qaldığı bir yerdə gənclərimizin səhv istiqamətlərə gedərək Suriyə, İraq kimi ölkələrdə ayrı-ayrı terrorçi qruplaşmaların tərkibində qoşulması təbii ki, bizdə də bizdə qeyri-hökumət təşkilatı kimi bu cümlədən QHT Şurasında da narahatçılığı yaratmışdır və bu istiqamətdə deməli, bu layihə həyata keçirilir ki, gənclərimizi bu yoldan çəkindirsinlər və ya gəncləri maarifləndirib bu yola gedənləri çəkindirsinlər. Bildiyimiz kimi, Azərbaycan Respublikası artıq 25 ili müstəqilliyini bəyan etmişdir. Bu dövrdə ölkənin keçdiyi bu prosesdə Azərbaycan gəncləri də fəal iştirak edilmişdir. Azərbaycan gəncliyi Səngərdən universitetə qədər böyük bir yol keçmişdir. Yəni, elmi Səngərdən elmin inkişafına qədər böyük bir yol keçmişdir. 25 il müddətdə. Və elə bilirəm ki, Azərbaycan gəncliyini bugünkü maariflənmiş, savadlı Azərbaycan gəncliyini hər hansı bir qruplaşma, hər hansı bir təriqət belə deyək ki, yoldan çıxarıb hər hansı bir istiqamətə apara bilməz. Bildiyiniz kimi, 2016-cı il Azərbaycan Respublikası Prezidenti Azərbaycan Respublikası Prezidenti tərəfindən üzrəm multikulturalizm ilə elan edilmişdir. Yəni ki, multikulturalizm eyni zamanda tolerantlığı özündə əks etdirir və eyni zamanda siyasi və irqi dünya görüşləri, yəni ki, barışığı özündə göstərir. Yəni, əgər tolerantlıq özlüyündə dini barışığı, dini dözümlüyü özündə göstərsə, multikulturalizm daha geniş anlayışdır. Bu layihə artıq Ərkivan qəsəbəsində həyata keçirilmişdir.
orada Cəhd qəsəbəsində həyata keçirilmişdir. Qəriblər kəndində seminar şəklində reallaşdırılmışdır. Bu bizim sizinlə dördüncü tədbirimizdir. Masallı şəhər sakinləri, gəncləri ilə dördüncü görüşümüzdür. Tədbirdə qonaq ismində Masallı şəhər mərkəzi kitabxanasının rəhbəri Ələddin müəllim çıxış edir. Ələddin müəllim onun indi üzdən demək olmasın, bizə tədbirdə hər cür dəstək verir. Yəni, biraz QHT adı gələndə kimsə çəkilirsə, amma Ələddin müəllim evə layihələr əvvəlindən bizə 2013-cü ildən bəri, yəni üzdən demək olmasın, bizə öz dəstəyini göstərmişdir. Buna görə də sizə mənim təşkilatımız adına təşəkkürümüzü bildiririk. Yəni ki, doğrudan da, yəni, bugünkü gün elə proyektorla istifadədə, yəni, bizim kitabxananın avadanlığıdır və sizə bir dəfə təşəkkürümüzü bildiririk. Mən sözü Nəsim müəllimə verəcəm, ancaq Nəsim müəllimə verməzdən əvvəl burada bir şey deyəcəm ki, burada deməli, iştirakçı siyasi sizə faydalanacaq. Sizin hər biriniz burada iştirakçı siyasında təmsil etdiyi təşkilat, Facebook ünvanı əgər varsa, Facebook ünvanı, əlaqə vasitələri və bir də imzası orada yazılacaq. Bu Facebook ünvanı nə üçün lazımdır? Bizdə demək bu layihə ilə bağlı Cənub Toleranslığı adında layihə qrup yaratmışıq Facebookda və orada toleranslığı təşviq edən, eyni zamanda masallı gəncləri bir araya gətirən bir qrup kimi onu nəzərdə tutmuşuq. Və burada da qiymətləndirmə olacaq. Yəqin ki, sizə bu təlimin sonunda biz bunu paylayacaq. Nəsim müəllimin yəni qiymətləndirəsində, təbir haqqında qiymətləndirəsində. Çox sağ olun, sağ olun, var olun. Sağ olun, Nazım müəllim. Mən də sizin hamınızı salamlayıram. Bizim ünvanımızda düşəmsiniz. Bayaq qeyd oldu, təbir. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dəstək şurası tərəfindən maliyyəşdirilir. Tədbir özü region gənclərinin dini radikallıq və ekstremizmlə mübarizə sahəsində maarifləndirilməsi layihəsidir. Adından göründüyü kimi dini radikalizmə qarşı mübarizə aparmaq. Bu radikalizm bütün sahələrdə var. İqtisadi radikalizm də var, elaxmədən radikalizm də var. Bütün sahələrdə var. Niyə dini radikalizm daha çox üstünə dayanırız? Çünki din elə bir nöqtədir ki, insanların bu nöqtədən yapışaraq, bu nöqtədən tutaraq insanları idarələmək daha asandır. Heç təsadüfi deyil ki, dünyada olan terror təşkilatlarının sonra özünü dinlə əlaqələndirməyə çalışır. Radikalizm bütün dövrlərdə olub və bütün dinlərdə var. İndi çox təəssüf ki, radikalizmi İslam dini ilə bağlamağa daha çox təşəbbüs göstərirlər. Bunun bir günahı da yaranmış terror təşkilatlarından çox halda onların başqa qüvvələrin özlərini yaratdığı terror təşkilatlarına İslamın adını verməklə deməli daha çox bu İslamın adını hallandırırlar. Terror təşkilatları Filippindən tutmuş Kanadaya qədər dünyanın bütün nöqtələrində mövcuddur və özlərini İslam dininə bağlayan təşkilatlarla çox təəssüf ki, bu yolların İslamı nüfuzdan salınır. Deməli, Fələstinin ərazisinə. O, bu haqqında çəkilmiş filmlər də var, şiirlər, misal haqqında və s. Orada baxırız ki, deməli, İslamofobiya ilə dolu, ksenofobiya ilə dolu bir filmlərdir günümüz ilimizdə də. Elə bir ki, o dövrdə məruz qalıqları o məğlubiyyətin hayfını indi alınırmış kimi o filmlərdə onu geniş təmin edirlər. Deməli, bana gəlirəm, siz yəqin o kadrara baxırsınız, sənə diyərlərinin altında, yaxşı suyun içində, qışın günündə. Qışın günündə o həmin ərazidə biraz da soyulur bizim yerə baxanda. Biz bayra çıxa bilmirik, ona isə həmin şəraitdə suyun basının içində qalıb, gözləşir, qalsa əlasalı, ölkə ərazidə qalıb. Bundan başqa, məsələn, İlgədi Sınan Ərbə, tutaq ki, Almaniyada orada bir peki ilə hərəkatı var, həftə 8, mən 9. Deməli, o migrant düşərcələrinə od vurmaqla, yandırmaqla, nə bilim, uşaqları vurmaqla, onların özlərini öldürməklə məşğullar. Yəni, gedib ona çıxanların da günü-günüdür. Ancaq insanlar gedib həmin o şəraitdə, o dözülməz vəziyyətlərdə orada ölməyə razıdırlar. Nəyə ki, işinin hakimiyyətdə olduğu ərazilərdə yaşamaqlar. Baş ötürüb qasmaqla, çadarın tutarmaqla, qarmaqla çadırlar. Bundan başqa, məsələn, desək ərəvvəl,
bir Taliban illər var Əfqanistanda. Bunlar bütün Əfqanistanı nəzərə tutmalıdır. Hətta Rosan Qazıqçıqdan nəzərə tutmalıdır. Bir səhər məsələn, Əfqanistanın 6 ay varətə idarə tutmalıdır nəzərə tutmalıdır. Bir test sizin deyilsiniz zamansınız, yəni kitab soğudursunuz. Yəni kitab soğudursunuz. Bu, Xalid Hüseyin adına bir Amerika yazısı var Əfqanistanda. Onun Çərpələn Uçuranda bu romanı var. O romanda deməli, Talibanın əsarətində olan insanları orada çəkdiyib, yaşadığı həyat tərzindən söhbət basılır. Deməli, heç inanmazsan, məsələn, bu adam küçələ gelə bilməz. Bu evdən bu dalana, o dalana, o dalana, o dalana belə. Talibanın dövründə televizora baxmaq olmaz, radio qulasına olmaz, internet ümumiyyətlə qadalandı, yəni belə şəraitdə insanları saxlayırlar. Deməli, Talibanın bu dərəcədə aparılır ki, az yaşlı uşaq Azərbaycan polisinə cəlb edir. İndi bizim söhbətimiz ilə ki, səslə var deyildik, bu razı maliyyəm səsi. İndi bizim bir video saatımız var. Biz istəyirik ki, video saatımıza baxasınız. Ondan sonra deyirsiniz. Çünki özümüz də
təbliğat işinə məşğul olub. Dini təbliğat və dindarlar qarşı mübarizə filan filan. Bu haqqında müəyyən qədər tam məlumatlarımız var. Biz əvvəldən, hələ Sovet dövründən biz görmüşük ki, dünyada dinlər bir-birinə qarşı mübarizə aparır. Hələ dinin öz daxilində yox, başqa dinlərdir. Müsəlman, İslam dininə qarşı mübarizə aparır. Deməli, son vaxtlar Məhəmməd Peyğəmbərin karikaturasının çəkilməsi, təhqir olunması, İslam dininin təhqir olunması Avropanın ən inkişaf etmiş dövlətlərində bunlar baş vermişdir. Haradasa bizi dini fanatizmdə günahlandıran dövlətlər, ölkələr çəkməlidirlər ki, xeyr, Azərbaycanda yəni qeyri böyle bir müalizəsi bəlli çox gözəldir ki, bizdə az sahibi millətlərlə yanaşı yaşamamız haqqında müəyyən statistik məlumatlar verilir. Mən sizə bunu demək istəyirəm ki, hal-hazırda düzdür, rəsmən də getməsə bizim rayonumuz özü çox millətli demək olar ki, başqa millətlə bir yerdə yaşayan millətliyibiz. Talışlar var, Azərbaycanlar var və bizim daxilimizdə müəyyən qədər başqa millətli nümayəndələrindən var. Bizdə indi prezidentimiz 2016-cı il multikulturalizm ilə elan edib. Yəni, bizdə isə bu multikulturalizm əvvəldən mövcuddur. Biz onsuz da bərabər mövcudə yaşayırıq. Bir-birimizə çox böyük yerlərlə yanaşırıq. Bir-birimizin tədbirlərində, xeyrçəlində iştirak edirik və dini ailələrdə də bir yerdə iştirak edirik. İkinci bir tərəfdə var ki, sizin, mən sizə təşəkkürümü onu öyrədir, dedim ki, bizim gənclərin belə tədbirlərə çox böyük ehtiyac var. Çox böyük ehtiyac var. Nardaran hadisələrindən burada söhbət etdi. Çox utandırıcı bir haldır ki, həmin hadisələrdə təxminən 5-6 nəfər bizim rayonumuzun adamları var. Mənim yaşadığım kənddən bir nəfər rəhmətə getdi, biri yaralanır, bir də tutur. Yəni 200 nəfər həmin hadisələrdə iştirak edib. Bizim təbliğatımızın haradasa çatılmazlığı var. Biz tam təbliğatı çatdıra bilmirik gənclərimizə. Buradan yağlı, gözəl həyat eşqi ilə yaşamaq istəyənlər buradan Suriyaya, İraqa, ümumiyyətlə olaraq döyüşməyə gedirlər ki, biz çox gözəl yaşayacaq. Orada gəlib düşdülər, işe gələ bir dövlət yarandı, oyuncaq dövlətdir, İraq, Şamistan dövləti. Onlar həmin o qurumun başına dayanından baş kəsənlərdir. Onlar hamısı, siz inanın ki, vəhşləşmiş insanlardır. O adil insanlar o cür o hərəkətləri, o cəzaları verə bilməz. Lab son, axırıncı məlumatlardan mən sizə deyim ki, İsmail qurbanı müsəlmanlar biz kəsirik həmişə. Bu il İsmail qurbanı mərasimində olan təxminən 30 nəfər adamın başını kəsdi İsmail qurbanında. Siz təsəvvür edin, bu dini, o radikalizm insanları xarab aparır. Ona görə biz ayıb olmalıyıq. Siz bunun üçün çox oxumalısınız. Dünya görüşlü olmalıdır. Yəni burada düzdür, Facebook'da, ümumiyyətlə o sosial şəbəkələrdə də çox yaxşı bir çalışlar var. İndi bu yoldaşlar da Facebook şəbəkəsində olacaqlar. Yəni müəyyən hadisələr var ki, buna ağıllı olmaq, həmin müsbət işlərdən yapışmaq lazımdır. O işlərin arxasına gelmək lazımdır. Mən bu işləri sizlərin hamıza əsasən gənclərə heç növbədə sizə uğurlar alacaqdır. Yəni, bax, orada əyləşən xanımlar var ki, onlar da övladları, onlar da təbliğatçılarla çıxanmaq istərdir. Onlar onsuzdakı işlərini bu səviyyədə qururlar və gəlib sizlə, sizin bu söhbəti qulaq asandan sonra daha çox bu işləri təbliğ edəcəklər. Fanatizm, ümumiyyətlə, çünki çox yavrusluqlu, heç bir şeyi başa düşmədən kör-körana qaranlıq bir havada gedirsən özünüzün. Fanatizm bu deməkdir. Hər şeyi dərk edib ağlanan, ondan sonra hərəkətləmək lazımdır. Bu yolda sizlərə də, bizlərə də, təqiqatçılara və deyintin mühəndəsi sizlərə də mən öz təşəkkürümü bildirirəm, çox sağ olun deyirəm. Bu tədbirləri vaxtlaşıb keçirmək lazımdır. Tez-tez gəlin keçirəm. Valla bundan 5 dəfə, 3 dəfə haradasa yaxşı bir şeylər qəbul edə bilərlər.
Ona görə istəyirik, yolunuzu da gözləyirik. Çox sağ olun. Tədbirdə iştirak elədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, tədbirdən sonra yəqin ki, bu sahədə bilikləriniz daha da artdı, daha da çəkilir. Çox sağ olun, tədbirdə iştirak edirəm.